Xocalının var idi 7000 əhalisi. Bir gecədə yayıldı dünyaya fəryad səsi. Yağı düşmən gecəni qoymadılar yatmağa. Başladılar dörd yandan top mərmisi atmağa. O boyda bir şəhəri yaman günə saldılar. 1275 canı əsir aldılar. Yağılar o gecəni vermədilər heç aman. 613 insan bir gecədə verdi can. 106 qadın idi, 70-i isə qoca. Onlar boyun əymədi vəhşi qan içən aca. Şəhidlər arasında vardı 63 uşaq. Bu körpə fidanları axı necə unudaq? 8 ailə o gecə oldu vətən qurbanı. 25 uşaq dedi, valideynlər hanı? Düz 150 uşağın bir qanadı qırıldı. 2 valideynin biri orada vuruldu. Qan içənlər o gecə düşünmədi sabahı. Düşünmədi vaxt gələr, tutar körpələr ahı. 26 fevral həmin günün gecəsi törətdi ermənilər Xocalı faciəsi. Törətdi ermənilər Xocalı faciəsi.